Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və qızları Leyla Əliyeva Azərbaycanın işğaldan azad edilmiş mədəniyyət paytaxtı Şuşada olublar. Ölkə başçısı Şuşanın mərkəzində Azərbaycan bayrağını asıb. Həmçinin Ermənistan Silahlı Qüvvələrinin 1992-ci ildə Şuşanı işğal edərkən Üzeyir Hacıbəyli, Xuşudbanın Atavan və Bülbülün gülləbaran edilmiş heykəllərini Şuşaya qaytarıb. Güllələnmiş heykəllər Azərbaycan Prezidenti İlham Əliyevin səfəri zamanı Şuşaya aparılıb və dövlət başçısı heykəllərin açılışını edib. Qeyd edək ki, həmin heykəllər işğaldan sonra Bakıya gətirilmişdi.